Aksaray rayonunun Doğan Meşe'de yangın hadisesi baş verib. Hadisə rayon ərazisində yerləşən Qarayazı Dövlət Təbiət Qoruğunun Poylu Meşəbəyliyinin ərazisində baş verib. Yangın 5 hektar ərazini əhatə edib. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yangında Mühafizə Xidmətinin əməkdaşları yangının qarşısını alıb. Hadisə nəticəsində xəsarət alan olmasa da meşə ərazisindəki quru və yaş ağaclar yanıb. Yangının hansı səbəbdən baş verməsi məlum deyil. Faktla bağlı araşdırma aparılır.